budur. Və növbəti xəyanət. Cənab Prezident İlham Əliyevin dəvəti ilə Ağdama səfər edir və Ağdama səfər zamanı Xankəndi şəhərinin erməni şəhərini adlandırır. Bax bu, Türkiyənin Böyük Orta Doğu Proşesinin eş başkanı adlandıran şəxs. Təriflədiyiniz, bütləşdirdiyiniz adam. Və Əli İhsanov, Türkiyənin Azərbaycana qarşı çoxsaylı xəyanətlər olub. Ona görə o Dövlət Bahçeli məhz xəyanətin içində olan təsəvvür eləyir. Parlamentdə deyir ki, biz Xalqın Demokratik Partiyasının partiyasını bağlamaq əvəzinə deyir ki, Konstitusiya Məhkəməsi, Türkiyənin Konstitusiya Məhkəməsini bağlamaq lazımdır. Görün bu adam nə qədər dövlətçiliyə qarşı həmin o 27 mayda 1960-cı ildə dövlət çevrilişini həyata keçirən, həmin o Milli Birlik Komitəsində yer alan Alpasan Türkeş təsəvvür edin 3 dəfə xəyanət içində olub. Bu adam xəyanət içində olmadığı yer olmayıb. 1930-cu illərdə faşizmi yaydığına görə məhz İsmət İnönü'nün dövründə həbs olunur. İkinci faktı 1960-cı ildə dövlət çevrilişindən sonra həbs olunan Demokrat Partiya hökumətin təmsilçilərini sürgünə göndərmək iddiası olduğuna görə onu elə özünü göndərirlər Ürdümə. Üçüncü fakt 70-ci illərdə xaos və anarxiya yaratdığına görə və terrorçuluq yaratdığına görə həmin insanı 80-ci il 12 sentyabr çevrilişi zamanı Kənan Evren tərəfindən məhz həbs olunur və cəzalandırılır. Həmin o Dövlət Bahçeli, həmin o şəbəkənin, Fətullah Gülen şəbəkəsindən birbaşa bağlı olan bu adam birdən-birə getdi AK Partinin dəstəkçisi oldu və Cumhur İttifaqını yaratdı. Nə Cumhur İttifaqına danışmaq olar? Türkiyə Cumhuriyyətinin 17 adası işğala məruz qalıb. Təkcə 2000-ci illərin əvvəllərində yox. Ayasofya məscid olandan sonra Türkiyə Cumhuriyyətinə qəsd olub. Hələ PKK-nın Güneydoğuda törətdiyi cinayətləri, ziyalıları güllələməsini, ziyalıları öldürməsini, terror törətməsini demirəm. Və təsəvvür eləyin ki, 2016-cı ildə dövlət çevrilişinə qarşı olan Azərbaycan Respublikasının prezidenti Cəlal İlham Əliyev Rəcəb Tayyib Ərdoğanın yanında olduğunu deməsinin müqabilində qarşılığında nə aldı? Azərbaycanın müstəqil yayım şirkəti olan Milli Qəhrəman Çingiz Mustafayevin televiziyasının bağlanmasına səbəb oldu. Və bu adamlar, bu xainlər, bizə rəy yazan xain, bu Vüsal Mirzəyev, bizim səsimizi kəsməyə, sözümüzü deməyə qoymurlar. Xoşuz gəlmir yayımdan tərk elə. Və Əli İhsanov, hərbi bazanın nə yaradılması, nə də o Üzeyir Hacıbəyov adına məktəbin yaradılmasının məqsədi nədir? Türkiyə Cumhuriyyətinin 70-ci illərdə yaşadığı taliyə yaşamaq. Təsəvvür edin, Orta Doğu Texnik Universitetində və bu yaxınlarda Boğaziçi Universitetində yaşanan xaosu, anarxiyaya çevirmək, o məktəbi, o siyasi təbliğata çevirməkdir. Və Dövlət Bahçeli elə belə onu yaratmır. Əsas məsələ nədir? Hərbi baza nə üçün yaradılır? Azərbaycan dövlətinə qarşı təxribat hazırlamaq. Və bu adamlar, bu xainlər, bu satqınlar, Fətullah Gülen şəbəkəsindən bağlı olan satqınlar bizim səsimizi kəsməyə və bizim sözümüzü deməyə qoymurlar. Bax, bu xainlər. Gördüyünüz kimi təxribata əl attılar. Əli İhsanova mənim sözüm ondadır ki, sən bu ölkəyə, bu dövlətə o qədər xəyanət eləmişsən ki, Azərbaycan büdcəsini o qədər talamısan ki, indi həyatsızcasına gəlib cənab prezidentə göstəriş verirsən. Sən kimsən? Sən kimsən ki, Azərbaycan prezidentinə göstəriş verəsən? Sənin vəsfədə olduğun dövrdə xalq səhiyyə sisteminin nə bərbad günlə saldığını hamımız görmüşük. İndi utanmazcasına, həyatsızcasına cənab prezidentin Böyük Britaniyada xüsusi mülkiyyətindən danışırsan. Sənə nə var? Sənə nə var o mülkiyyətdən? Deməli, o mülkiyyətdə göz tükmüsən. İndi hamısı bax çıxıblar efirlərə, o mülkiyyətdən danışırlar. Çünki o mülkiyyətə göz tükiblər. Şərəfsizlər, həyatsızlar.
Azərbaycanın Böyük Britaniyayla münasibətlərini vurmaq istəyirlər bu şərəfsizlər, ləyaqətsizlər, alçaqlar. Necə olur Rothschild ailəsi, Rockefeller ailəsi Azərbaycanın neft sərvətlərini BP şirkəti vasitəsilə talayanda səsini çıxarmırsınız? Ana müxalifət liderlərini maliyyələşdirəndə, qrant ayıranda səsinizi çıxarmırsınız? Ermənilərin Ruslar tərəfindən işğal olunmasına, Ruslar tərəfindən Azərbaycan ərazisinə hərbi baza yaratmasına səsinizi çıxarmırsınız? İttiham edirsiniz cənab prezidenti? Utanmırsınız mı? O şəhidlərdən utanmırsınız mı? İttiham edər sürürsünüz? 3000-ə yaxın şəhid vermişik. Ay şərəfsizlər, ay ləyaqətsizlər. O şəhidlərdən utanın. Siz həzm eləyə bilmirsiniz. Qarabağın azad edilməsini həzm edə bilmirsiniz. Şuşanın, Cəbrayilin, Füzulinin, Qubadlının, Zəngilanın, Qubadlının, Cəbrayilin azad edilməsini həzm edə bilmirsiniz. Bu qədər şərəfsizsiniz, bu qədər ləyaqətsizsiniz. Yapışmısınız Rusiyanın sülhməramlı qüvvələrinin fəaliyyətindən. Deməli, sizin ağababalarınız Sovet hökuməti olub. Və bu şərəfsizlər, bu ləyaqətsizlər 70 il Sovet hökumətinə qulluq ediblər. 70 il Sovet çörəyini yiyiblər. Rusiya imperiyasına qulluq ediblər. İndi həyatsızcasına təhdid edirlər cənab prezidenti. Bu şərəfsizlər, bu ləyaqətsizlər. Və işğal altında olan Ayaz Mütəllibovun xəyanəti nəticəsində itirilən torpaqların hesabını verirsinlər. Versinlər Xankəndi, Xocalı necə işğal olunub. Ağdərə necə işğal olunub. Xocavəl şəhəri necə işğal olunub. Əsgəran rayı necə işğal olunub. Bunun hesabını versin müxalifət. Bunun hesabını versin Ayaz Mütəllibov. Ay Əli İnsanov. Sən deyildin Əli Kərimlini təhqir eləyən. İndi şərəfsizcəsinə getmişsən ona əlbir olmuşsan. Azərbaycan dövlətinə qarşı təxribat planlaşdırırsan. Və həddinizi bilin. Biz Türkiyə Cumhuriyyətinin silahlı qüvvələrinin demək olar ki bütün rəsmi olaraq 15 iyun bəyanaməsi ilə Türkiyə ilə birlikdə biz Ağdamda yerləşən sülhməramlı qüvvələrlə hərbi təlimlər keçiririk. Şərəfsizlər, ləyaqətsizlər. Və Laçın dəhlizi ərazisində, Zəngəzur dəhlizi ərazisində, Kars şəhərində və təlimlər nədir? Nə hərbi bazadan danışırsınız? O hərbi bazanı niyə Azərbaycanda yaratmalıyıq? Azərbaycan müstəmləkədir. Ağlınız 16-cı əsrə gedib çıxır. Hesab edirsiniz ki, biz bu qədər zəifik ki, hansısa bir qüdrətli dövlət, Böyük Orta Doğu Projesinin eş başqanı deyən, Azərbaycanı bir çox məqamlarda ziyan vuran AK Parti hökumətinin yanında olmalıyıq. MHP-nin yanında olmalıyıq. CHP-nin yanında olmalıyıq. Onlar Chatham House-a bağlı deyirlər. İngiliz kraliyyət ailəsinə bağlı deyirlər. Nə hesab edirsiniz Azərbaycan dövlətini? Bu qədər zəifik. Siz müstəqillik aktını imzalananda haradaydınız ay Əli İnsanov? Siz bircə dəfə Azərbaycan dövləti üçün nə iş görmüşsünüz? Bir damcı nə iş görmüşsünüz? Hansı xidmətləriniz olub? Vəsfədən gedəndən sonra şərəfsizcəsinə təxribat planlaşdırırsınız. Və Osman qızı televiziyasına çıxıb danışırsınız, hədələyirsiniz cənab prezidenti. Siz kimsiniz tələyirsiniz? Hakimiyyətdən getməkdən danışırlar. Siz kimsiniz ki, xalqın yerinə qərar verəsiniz? Xalqın yerinə qərar verib xalqı təxribata hazırlayasınız. Ləyaqətsizlər. Vəsfədə olmamısınız. Cənab prezidentin dövründə nazir olmamısınız. İndi nə üzünüzü dönmüsünüz?